Ya Allah, salamun aleyküm değerli aziz izleyicilerimiz. Bu günleri, yani 25 sentyabr Uğur Travi şirkətinin təyin etdiyi şəhid Səbuhi Əhmədovun xatirəsinə olan canıb ziyarətlərindəyik və hal-hazırda gəlmişik üç qəbir ziyarətinə, gördüyünüz kimi Cəlilabadda yerləşən üç qəbir ziyarətinə. İnşallah gözəl qrup rəhbərlərimiz, 130 nəfərlik heyətin qrup rəhbərləri Cavid qardaşım və Vüsal qardaşım, inşallah danışsın bir kəlmə. İnşallah hər birimizi salamlayırıq Cəlilabadın dəyəri yerindən. Gördüyünüz kimi üç qəbir ziyarətinə gəlmişik. Burada İmamız Əleyhissalama övladlarını ziyarət edir. Həzrəti Yusif, Həzrəti Yunis, Bəsir Allah kabul eləsin. Allah bizlə gəlmək istəyənlərə Allah nəsib eləsin. Tezliklə müqəddəs ziyarətlərə, Məşhəd ziyarətinə, Kərbəla ziyarətinə, Həcc ziyarətinə inşallah ki bizlə gedəsiniz. Və biz də Uğur Travel şirkəti olaraq hər zaman heyətimizlə bahəm xidmət edəcəyik. Allah kabul eləsin. Allah kabul eləsin. Allah qardaşlarımızın əziyyətlərini yerdə qoymasın inşallah. Onları ki can sağlığı, onların inşallah həmişə bu yollarda uğurla bizi aparsın, gətirsinlər. Amin. Allah bunların can sağlığı versin. Buyur qardaş. Allah sizə can sağlığı versin. Allah razı olsun. Allahımızdan razı olsun. Xidmətimiz qardaşımız da. Gözəl Ramin qardaşımız, bizim xidmətçimiz. Bir də bizim şofer qardaşımız da qoy təqdim edəyik. Bu qədər ziyarətə gedən, əzab çəkən insanlardan biri də şofer qardaşımızdır.